Burada danışdı Allahımız, efirə verildi. Abi sen çok da bağlı, ben cürasım baktım baxırım, rastım bir tarafım baxırım. Sözler olsun, amin xeyrim, çekilir, ne işimiz yok, ne kadar. Ya bizim sözümüz, yeter, çar. Alın, alın, size müraciətimiz olmaq ibarət. Günün əsas olaylarına bir yerdə nəzər salacaq, xəbərsiz başladı. Salam Amir müəllim, yenə də bağışlayın, sizi narahat edirəm. Amir müəllim, mən özüm Samux rayonu Əhməd Bəli kəndində yaşayıram. İkinci Qarabağ müharibəsində Kəlbəcər uğrunda döyüşdə də iştirak eləmişəm, müharibə veteraniyam. Sizdən artıq dərəcədə xahiş edirəm, əgər imkan varsa mənə köməklik göstərərdiniz. Mən uzun müddət bir 5 il Novxanda bağ evində mühafizə işində işləmişəm deyə, yəni təcrübəm var. İndi hal-hazırda işləyə bilmirəm, ağır işlərə girə bilmirəm, belimdə qrija var deyə, həm də ayağımdan müharibədə zədə almışam deyə işləyə bilmirəm, harada gedirəm, mənə heç kim işə qəbul eləmir. 4 ildir, mən inansız Allah and olsun, 4 ildir müharibədən gəlmişəm, mən hansı qapını döyürəm, hamı qapını üzümə bağlayır, ya da hərə bir-birinin üstünə göndərir. Yəni, heç cürə işə düzələ bilmirəm. Xahiş edirəm, mənə köməklik göstərərsiniz. Əgər imkan varsa, mənə bir bağ evi düzəldərdiniz, gedib orada işləyərdim. Özümün də yaşlı anam var, 62 yaşı var. Anamla mənəm, ailəm də, yoldaşım da, balaca körpə uşağım da, yoldaşım da çıxıb gedib atası gilə, işləyə bilmirəm deyə, ailəmə baxa bilmirəm deyə atası gilə gedib. 2 aydır heç düzəməlli evladımın da üzünü görə bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Başqa heç nə istəmirəm sizdən. Heç nə lazım deyil. Sadəcə bircə dənə imkan varsa, bir yaxşı insan, əgər elə ehtiyacı varsa, yəni bağ evində köməyə, baxmağa ehtiyacı olan bir insan varsa, yəni gəlib mən orada baxaram. Canla başında qulluq eləyərəm. Başqa heç bir şey lazım deyil. Heç bir nə çörək istəyirəm sizdən, nə su istəyirəm, nə produkt, heç nə lazım deyil. Sadəcə bir bağ evi olsun, bəhs eləyər. Eləsəniz də sağ olun, eləməsəniz də çox sağ olun. Müəllim, baxın bu şuma. Bu qalıb susuz. Aradığım vaxtı keçir. Bu sulanmalıdır 20-25 gün bundan qabaq. Bax, 2-3 yata yer var burada. İndi mən bunu əkməsəm, bunu becərməsəm, bu mənətər o MQT-nin bu zavodun borcunu ödəyə bilərəm. Özüm kəsib adamam, kəsib ailə saxlayıram mən. Baxın diqqətlə, kimə deyir, vətəndaşın sözünü eşidən yoxdur. Baxın, nə promxor, nə sələk vermir, bizə dövlət pay torpağıdır bu, bu pay torpağı. Nə motor vermir. Bizi gün-gündə anladırlar vətəndaşları, vətəndaşı eşidən yoxdur. Xahiş edirəm sizdən çox dərəcə bu işi araşdırın. Salam əleyküm Amir müəllim. Sizi salamlayıram. Sizin əməkdaşlarınızı salamlayıram. Mən Cəlləbad rayonu Alar kənd sakini Qarayev Turab. Kanalı sizə göstərirəm. Bu Cəlləbad rayonu Alar kəndinin İncə çay deyilən kodudur. Bax buranı mən bir neçə dəfələrlə, 2 dəfə gəlib, 3 dəfə gözüm açmışam. Əkin sahəmi, həyət yanı sahələri suarıram da, kartoşkamız var, nə bilim, meyvə tərəvəzimiz var. Bax, sizə buranı çəkib göstərirəm, xahiş edirəm, Amil müəllim. Bax, buranı da çəkirəm. Bu isə gedir Cəlləbad rayonu Savrabad kəndi deyiləm. Bax, çəkirəm. Və yenə deyirəm, bax, bu turbanın ağzı mən gəlib 3 dəfə açmışam. 30 tonluq sumatrun suyunu aparmışam da, çox açmamışam. Sizdən xahiş edirəm, Amil müəllim. Biz, yəni icra nümayəndələrinə də hamısın demişik, bildirmişik bu haqda. Bizə qayıdıb deyirlər ki, Savrabad rayonu pul köçürdüm. Mən başa düşə bilmirəm. Onda belə çıxır ki, yəni biz acımızdan ölməliyik də, biz nə deyirik? Hamının balası var, hamı əkin əkib. Yəni, mən heç kim deyənməz ki, mən suarım, filan kəs qalsın. Və
yaxşı, biz neyinəyik, biz dərdimizi kimə deyək? Yəni, mənim əkinəcə, kartoşka vaxtıdır, bax, kartoşkam, əkinəcəyim yanır. Tək mən yox, mən yəni gəlmişəm ki, indi, yəni, bura mən gərək traktor gətirəm, bax, sizə çəkib göstərirəm. Sizdən xaş edirəm, Amil müəllim. Yəni, mənim bu çəkdiyimi efirdən yaminəsiz bu haqda bir tədbir görsünlər. Bizim əkinəcəyimiz yanır, su var, hal-hazırda su var. Və yenə sizə çəkib göstərirəm. O su gedir Sabrabad kəndinə. Buradan oranın arası 30 kilometrdir. Nətər olur, ora su gedir. Alar kəndinə buradan su vermirlər. Yenə deyirəm, hamının əkinəcəyi var, hamı su varmalıdır. Sizdən xahiş edirəm, bu haqda bir tədbir görün. Çox sağ olun.